Salam, xoş gördük sizə əziz tamaşaçılarımız. Səmimi söhbət verilişi sizə ilk verilişini təqdim edir. Bizim verilişimizin əsas məqsədi ölkəmizin tanınmış ziyalıları, mədəniyyət, siyasi və ictimai xadimlərin səmimi söhbətini çəkib sizə göstərməkdir. Verilişimizin ilk qonağı isə Yeni Azərbaycan Partiyasının üzvü, millət vəkili Yevda Abramovdur. Mən Heydər Əliyev Azərbaycana gələn günü Pekində idim. Pekin aeroportunda gəlib gördüm ki, ermənilər bardaş qurub yeyib içirlər. Çox gözəl yeyib içirlər. Ola mənim qara dərili olduğumu, qafqazlı olduğumu bildilər. Dedilər, Axbercan, gəl sən də bizimlə yey. Başa düşün, bunlar ermənilərdir. Yeyib içirdilər, yaxşı mal zad vurmuşdular Moskvaya, biznesinə maraqlandılar. 15 dəqiqədə gördüm ki, həmin süfrə dağıldı. Orada bir şivən qopdu. Qaçdım ki, bəlkə bıçaqlayıblar bir-birini. Gəlib gördüm, soruşdum, Axbercan nə olub? Dedilər, xəbərin yoxdur televizordan. Dedi, nə olub? Dedi, Heydərə, dedi, yox. Mən dedim, bəlkə yenə sizdə zəlzələ olub. Dedi, əşi, zəlzələ olsaydı, yaxşıdır. Heydər Əliyev Bakıya hakimiyyətə gəlib. Mən sevincimi göstərə bilmədim. Tez oradan qaçdım və televiziya olan otaqda, balaca televiziyalar Pekin aeroportunda gəlib gördüm ki, Heydər Əliyev qürurla təyyarənin trapından düşür. Dedim, Allah, sən buna kömək al. Yevda Abramov 12 iyun 1948-ci ildə Quba rayonunun Qırmızı qəsəbəsində anadan olub. Azərbaycan Dövlət Pedaqoji Universitetinin Tarix Fakültəsini bitirib. Yeni Azərbaycan Partiyasının üzvüdür. Azərbaycan Respublikası Milli Məclisinin deputatıdır. Ailəlidir, 4 övladı var. Əvvəla sizi verilişimizdə səmimi söhbətə xoş gördük və inanıram ki, söhbətimiz səmimi və maraqlanacaq. Yaşadığınız ömür boyunca ən unudulmaz hədiyəniz nə olur və kim tərəfindən bağışlanılır? Ən böyük hədiyə mənim övladlarımın mənə etdiyi təbriklərdir, telefon zəngləridir və nəvələrimin zəngləridir, təbrikləridir, onların uğurları mənim üçün həmişə hədiyə olub. 60 ilim olanda, məsələn, Milli Məclisin sədri və komitə sədri mənə hədiyə verib. Mən onlara da minnətdaram. Hədiyə nədən ibarət olur? Hədiyələr, yəni, adlı əşyalar, yəni, qızıl əşyalar olub, qızıl saat olub, belə hədiyələr olub. Necə yəni əşyalarını sevirsiniz? Əlbəttə, ola bilməz ki, insanlar hansı bir hədiyəni və ya əşyanı sevməsin. Ad günlərini hətta bəzən ən yaxın dostlarımdan belə gizli saxlayıram. Kim bilirsə zəng edir, mən bu zənglərə cavab verirəm. Bəs özünüz necə hədiyə verməyə xoşlayırsınız? Əlbəttə, dəvət olunan yerə mən də hədiyəsiz gedmirəm. Dəvət edilən yerə mən indi özümə layiq, o insana layiq hədiyəni aparıram. Bugün sifətimiz gülürsə də içimiz gülmür. Mən bu tandemdən, bu kontekstdən bu işə yanaşıram ki, düzdür, hamımız bir-birimizlə əl verib görüşürük. Amma haradasa bir daxili niskinlik var, haradasa bir Qarabağ dərdi var, haradasa bir təntərə qoyub, badələr qaldırılıb, gözəl cümlələr işlətməyin yeri deyil. Bugün bu ümumi dərddən çıxış yolu tapmaq vaxtıdır. Ona görə mən gözəl vaxt büdcəmi haradasa yer alım özümə təntərə keçirdim və bütün qovum qardaşlarım yenə hərəsini bir yerdən çağırım və sonra onları yola salım. Bu mənə o ad günündə mənəvi zövdən, ondansa mənə bir ağır yük ola bilər, fiziki yük. Azərbaycanın olduqca səfalı yerində dünyaya göz açmasınız. Hər il Qubada alma bayramı keçirilir. Yenə həmin adət ənənə qorunub saxlanılır mı? Bəli, bugün Quba rayonuna çox mərd bir insan, Azərbaycanın çox layiqli bir övladı və böyük təcrübəsi olan mübariz müəllim başçılıq edir. O, mən bildiyimə görə, o Mingəçevirdə də, əvvəlki yerlərdə də, Göyçayda, işləyəndə, Ocarda da nar bayramları keçirdi. Belə bu ənənəni qoruyub saxlamaqla o Quba rayonuna gələndə, yəni bu ənənəni davam etdirdi. Təbii ki, Qubada nar bayramı olmaz, alma bayramı olacaq.
Ona göre demek öten ilden başlayarak artık Quba'da arası kesilen bu bayramın, bu enenenin yeniden devamı oldu ve çok güzel alındı. Her bir elin obanın, rayonun öz nimetini bile bazı nimetini hem de bilirsiniz bir iqtisadi təbliğatdır. Bir iqtisadi təbliğatdır. Hem de o həmin məhsulun yani son istihsalı ile için devletin cəlb edilməsidir. Yani söhbət burada almadan gedmir. Söhbət almanın əhəmiyyətindən də gedmir. Söhbət almanın insanların rifahına, maddi durumuna ne cür təsir etməsindən gedir. Ve burada məlum oldu ki, yani alma yemek, yani süfrə meyvesi olmaqdan başqa rayonun milli gəlirini müəyyənləşdirən bir əmtəədir. Alma Quba rayonunun milli gəlirinin 85%-ni təşkil edirdi. Bu mənada dövlət indi cənab prezident kənd təsərrüfatı nazirinə göstəriş verib və hər bir rayonda istehsal etdiyi məhsulun yəni son vəziyyəti onun əmtəədən daha çox istehlak malına çevrilməsi üçün müəyyən zavodlar, manifakturalar, fabriklərin tikilməsi üçün göstəriş verib və indi hər bir rayon analiz edilir. Bu cümlədən Qubada da konserv zavodları, şirə zavodlarının tikilməsi məqsədə uyğundur. Həmin salamlar çox xeyirdir. Deməli, siz uşaqlığınızı necə xatırlayırsınız? Bilirsiniz, mən uşaqlığımı Stalinin vəfatı günündən yadımdadır. Ondan əvvəlki dövrü xatırlamıram. Onu da niyə xatırlayıram? Bizim qəsəbədə, tam mərkəzdə, o Agora deyilən yerdə mərkəzdə, bir alimin radiosu asılmışdı. Bir de gördüm ki, biz uşaqlar çok büyük bir bas sesle, gür sesle, yani Levitan. Sonradan ben büyüyenden sonra bildim ki, bu Levnatanoviç olup, o eserinin en büyük. O Stalin'in ölüm haberini verdi. Bir anda bütün insanlar həmin radyonun altına yığışdılar, biz başa düşmədik. Sonra biz ona yaxına gitmek istedik, benim kardeşim de benden gitmek istedik ki, orada ne oldu? Söhbət radyodan gitmir, belki biri yıxılıb orada. Dediler ki, sizin babanız ölüb. Ama bizim de babamız yok idi. Biz bilirdik ki babamız yoktu. Büyük kardeşim biraz təəssüfləndi. Ben şoka düştüm, ağladım. Dedim bəs niye gizlədi bile babamızı bizden? Geldik kaça kaça anamıza diye ki babamız ölüb, qara geyinsin ve oraya gitsin. Geldik gördük ki bizim evin etrafında da arvadlar ağlaşırlar. Dedik siz niye ağlayırsınız? Dedik neneniz ölüb. Biz dedik ki biz ne bədbəxt aile. Eyni gündə babamız da ölüb, nənəmiz de ölüb. Yox, sən demə, həmin gün ölən Stalin olub. Bunu baba deyirlər bizim için, baba. Nənə də bizim heyetin arxa hissəsində bir 80 yaşında bir arva dedi. Həmişə bizim, məsələn, anam işe gidəndə o bizim yanımızda qalardı. O da həmin gün rəhmətə getmişdi, amma bizim xəbərimiz olmamışdı. Demək, sonradan bir xeyli uşaq vaxtı, bir 3-4 ay biz ağladıq. Sonra bizi başa saldılar ki, o nə bizim nənəmiz idi, nə bu bizim babamız idi. Yəni, bugündən etibaren mənim bütün uşaq fəaliyyətim yadımdadır. Yadımdadır ki, kardeşimin ardınca ağladım. Məktəbə apardılar məni, 2 yaş aşağı. Məktəb direktoru dedi ki, yox olmaz, cinayətdir. Amma elə oldu ki, mən sinifdəkilərdən daha aktiv, daha yaxşı olduq. 5 yaşında məni məktəbə götürdülər. Elə onunla da mən öz kardeşimle, 2 yaş büyük kardeşimle 11 il oxudum. Belə məlumatlı ki, siz həm də əla qiymətlərlə bitirmişsiniz. Məni dinləyə bilən, məni görə bilən bütün tələbə yoldaşlarım, mənim müəllimim millət vəkilidir, Yağub Mahmudu. O bütün deputatlara dedi ki, evdə müəllim ən gözəl oxuyan, ən güclü tələbələrdən biriydi. Önderin bize miras koyduğu bu güzel Azerbaycan'ı daha da inkişaf ettirmek için de Cənab Prezidentin yanında olmak, onun siyasetini desteklemek ve halk içerisinde bunu təbliğ etmektir.
Bu mənim ən gözəl arzumdur, bu mənim peşəmdir. Harcısı qazeti İlham Əliyevlə bağlı məqalə yazmışdı və həmin məqaləyə münasibəti mən siz ilk olaraq münasibət bildirmişdiniz, elə deyilmi? Xarici ölkələrin qazetləri hərə bir təşkilata, hərə bir təbəqəyə, hərə bir sponsora xidmət edir. Bu, bütün dünyada bu ənənə qorunur, saxlanılır. İnanın bizdə də elədir, qoy media mənsubları məndən inciməsinlər. Burada da hər bir belə qazetin arxasında bir qolu zorlu adam durur. Ona görə mən bunu Qurultayda da dedim. İstər Haris qazetində, istər Spiegel'də, istər Amerikada çıxan o məşhur qazetlərdə. Bunlarda sifarişli məqalələr yazılır. Bu, iki ölkə arasında münasibətləri xələl gətirməməlidir. Əslində, bu dövlətlər arasında hardasa bir alış-veriş etmək üçündür. Hansısa iri ölkə, böyük ölkə, kiçik ölkəyə öz mülahizələrini diktə etdirmək üçündür. Və ölkə daxilinə hesablanmış əmin ölkənin rəhbərini ölkənin xalqı qarşısında hardasa onun reytingini aşağı salmağa hesablanıb. Seçki ərəfəsində belə hallar olur. Amma siz baxın, həmin qazetdə xalqın münasibəti necə oldu? Mən də burada reaksiya verdim. Xalq ayağa qalxdı. Xalq İlham Əliyevə hansısa bir qazet yolu ilə təsir göstərmək, onun imicinə xələl gətirməklə barışmadı. Onlar təhdil etdilər, küçələrə çıxdılar. Qazet, o həmin qazetin artıq nüsxələrini yığışdırıb məhv etdilər. Çünki onlar cənab İlham Əliyevi çox sevirlər. Həqiqətən mən bu yaxınlarda Elmar Məmmədiyaroğlu cənab Xarici İşlər Naziri ilə İsraildə səfərdə idim, onu müşayiət edirdim. İnanın, Nobel mükafatı laureatçısı, dünyanın çox böyük siyasətçisi olan Şimon Peres ulu öndərdən elə danışırdı, elə danışırdı. Az qala deyirdi ki, mən öz mükafatımı ulu öndərə verərdim Nobeli. Çünki o böyük siyasətçi idi. Bax, Elmar Məmmədiyaroğlu, orada Axşin müəllim vardı, Azərbaycanın BMT-dəki səfiri və bizim nümayəndə heyəti, biz qürurlanırdıq ki, bu ulu öndər haqqında nə gözəl sözdür. Hətta dedi ki, siz çox xoşbəxt xalqsınız ki, onun işini davam etdirən oğlu sizin prezidentinizdir. Biz çox xoşbəxt xalqıq ki, biz burada yaşayırıq. Mən çıxışımda da cənab prezident yanında dedim ki, biz yahudilər ulu babalarımıza minnətdarıq. Aylanıb dolanıb dünyanı gəziblər, Azərbaycanı seçiblər. 2500-dür biz Azərbaycandayıq. Biz aborigen xalqıq. Yəni artıq biz gəlmə sözünü üstümüzdən götürmüşük. Biz gəlmə deyilik. 2500 il bu ölkədə yaşayırıq. Çox xoşbəxt yaşayırıq. Heç vaxtda məişət zəminində, milli zəmində, hansısa mənəviyyat zəminində bizə qarşı baskılar olmayıb. Bizə qarşı ayrıq seçkilik olmayıb. Həmişə demişik ki, Azərbaycan xalqının ələmi bizim ələmimizdir. Nəşəsi də bizim nəşəmizdir. Pis günlərində yanında olmuşuq, yaxşı günlərində bu yaxşılığı paylaşmışıq. Adət-ənələrimiz, toyumuz, yasımız, bir-birinə oxşarlığı var. Mətbəximiz artıq bir-birinə asimilyasiya olunub. Biz hardasa bir qardaşlıq, barışıq, dostluq əlaqələrimiz var. Qız verib, qız almışıq. Baxmayaraq ki, dini səmavi kitablar bunu qadağan edir. Amma azad sevgi, azad məhəbbət bu qadağaları döstələyib. Sizin 4 övladınız var, elə deyil mi? Bəli, 4 övladım var. 50-50-yədir. 50-50-yədir. Nə gözəl. Allahın gözəl paydı. Sizdə necə? Bu adət ənənə qorunub saxlanılır mı? Bəli, bizdə bu adət ənənə ona görə qorunub saxlanılır ki, Leyla xanım, mən bayaq dedim ki, biraz bizim ailə bəlkə də bütün bugün 30 minə qədər Yahudi yaşayır. Vaxt olub burada 100-120 min Yahudi yaşayır. Bizim ailə bəlkə bu ailələr içərisində cəmi 2 nəfər ya ola bilər bütün respublikada, ya 1 nəfər, ya bizik. Ona görə Leyla xanım, mən üzr istəyirəm, onu düzgün başa düşün. Biraz burada qanın təmizliyi vacibdir, bilirsiniz niyə? Çünki bizim ailə Musa Peyğəmbərin qardaşı Harun Peyğəmbərin davamıdır. Bizim ailə, ona görə bizə biraz qadağandır. Bunu biz lap uşaq erkən vaxtından təbliğ edirik. Ona görə qızımız da, oğlumuz da
Mənə o cür təbliğ edib atam, mən də balalarıma. Hansı dilləri mükəmməl bilirsiniz? Biz ömrümüz boyu yaşadıqca dili tam axıra qədər öyrənə bilmərik. Mükəmməl, bu akademik bir söhbətdir. Yalnız həmin dillə, tədqiqat ilə məşğul olsan onu mükəmməl hesab eləmək olar. Bilmirəm, orta yaxşı səviyyədə rusça danışıram. Çıxış edirəm, danışıram, yazıram. Farsça bilirəm. Orta bunu ali məktəbdə öyrənmişəm. Həm ali məktəbdə fars dili öyrənmişəm. Həm də bizim dağ yəhudilərinin dili, yəni xızılıların dili, dağlıların dili, dağ yəhudilərinin dili fars dilinə yaxındır. Bu onunla gəlir ki, bizim miqrasiya yolumuz vaxtikən Yerusalim, İraq, Suriya, İran, Sasanilər dövrü və ondan əvvəl Azərbaycan. Bu bizim coğrafi miqrasiya yolumuzdur. Yəqin ki, babalarımız harada yaşayıbsa, o yerin dilini məcbur olub, öyrənib və bu dil indi dağ yahudilərin dili kimi bizdə qalır. Mən Quranı rusça oxuyuram, özü də çox tələbəçilikdən oxuyuram. Mənim nüsxələrim var, hədiyələri veriblər mənə. Ən çoxu Bertelsin tərcüməsini oxuyuram. Mənim stolum üstündədir. Ən sonuncu oxuduğunuz kitab hansı? Bir şey desək ki, mən mütaliə edirəm, son 8 ildə bu yalan olar. Amma siyasi kitablar oxuyuram. Bu saat mənim əlimdə böyük bir kitab var. Siyasi kitabdır. Siyonizmin tarixi. Gözəl şeirlər rast gələndə şeirləri sevirəm. Şeir oxumağı və onu söyləməyi çox sevirəm. Muğamı sevirəm. Mən bu yana Azərbaycan Radiosunda dedim ki, mənim üçün bütün Azərbaycan musiqisinin başında o şah tacı muğamdır. Saatlarla dinləsəm, ondan nə yoruluram, nə bezikirəm. Azərbaycan xörəklərindən hansını bəyənirsiniz? Azərbaycan xörəklərinin, desəm ki, hamısını sevirəm, bəlkə inanmazsınız. Mən Azərbaycan xörək... Elə bizim özümüzdə də Azərbaycan xörəkləri bişirilir. Biraz onun birazca dəyişdirilmiş forması. Bəlkə bir-iki ədviyyat əlavə atılır və bu olur bizimki. Əslində, bütün plovların bütün növlərini sevirəm. Tarix müəllimi, sonra məktəb direktoru, bələdiyyə sədri, daha sonra isə millət vəkili. Bu ardıcıllığa, çətinliklə... İcra komitəsinin sədri də olmuşam, sonra bələdiyyə sədri. Bu ardıcıllığa necə çətinliklə çatmasınız? Çətinliklə çatmamışam. Yəni, mən haradasa kiməsə zəng eləməmişəm. Həmişə çətin vəziyyət alınıb, məni dəvət ediblər. Birinci Milli Məclisdən başqa. Məsələn, Spalkoma vəziyyət vaxtı qəsəbədə xoşa gələn deyildi. Mən də deputat idim. Və bugün mənim ən gözəl dostum olan Arif Rəhimzadə birinci katibidir. Məni çağırdı, dedi ki, evdə müəllim, bu müəllimliyin daşını at. Dedim, Arif müəllim, mən bu vəzifəni, bu peşəni vurğunuyam, çox sevirəm və böyük hörmət qazanmışam. İnanın ki, Leyla xanım, mən bir sirri açım ki, hələ bugün repetitorlar haqqında insanlarda təsəvvür olmamış. Mən repetitorluq edirdim evimdə. Özdə kimin balaları? Prokurorun, qıbinin, məhkəmənin. Açıq deyirəm də. Bəli, bu insanlar öz övladlarını mənə verirdilər. Mən də evdə repetitor, çox o repetitor nə olduğunu bilmirdi. Mən də bunları universitet üçün hazırlayırdım. Dedi, gəl bu müəllimliyi at. Səni qəsəbə sevətin sədri göndəririk. Dedim, aşağı, mələm, mən. Dedi, get, sənə kömək olacaq bizim tərəfdən. Yəni, belə, bələdiyə də belə. Bələdiyənin nə olduğunu çox adamlar anlamırdılar. Və bələdiyə üstü təzə qurulmuşdu 99-cu ildə. 1999-cu ildə. Yenə yuxarı orqanlar dedilər, yevdə mələm, bu ziyalıları yığırıq. Sən İspalkomun sədri işləmişsən çox çətin anda. Sovet İttifaqının dağılması anında cəbhənin gəldiyi və işimişik ki, cəbhə ilə yola getmədin, sən bunları üzünə vurub çıxdın. Mən onlarla işləyə bilməzdim. Dedim, yaxşı, razıyam. Amma Milli Məclisə mənim partiyam, partiyanın sədri Cənab Prezident, çox sağ olsun. Ola bilər ki, mənim onun yanında etdiyim çıxış, mən hiss etdim ki, ona bir ləzzət verdi. Xanımın üzünə baxdı, Mehriban xanımda çox razılıq, üzündə razılıq ifadəsi vardı. 2-3 ay keçəndən sonra gördüm ki, Yeni Azərbaycan qəzetində Milli Məclisin deputatlığına namizəd, Yeni Azərbaycan partiyasından dostlarım mənə zəng edirlər.
4-5 kioska aktardım, gazet tapa bilmedim. Axırda bir ucuğar yerden tapdım, gördüm doğrudan benim adım da orada var. Ben de namizet irəli sürüm. Onu da anladım ki, Cənab Prezident harada savadlı insanları, harada məsələn, vətənpərvər insanları, layıqlı insanları görür. Mən onu işitmişdim. O ona müəyyən haqq, ədalət naminə ona lazım olan mən tapşırığı verir, vəzifəni verir. Yevda Abramov 12 iyun 1948-ci ildə Quba rayonunun Qırmızı qəsəbəsində anadan olub. Azərbaycan Dövlət Pedaqoji Universitetinin Tarix Fakültəsini bitirib. Yeni Azərbaycan Partiyasının üzvüdür. Azərbaycan Respublikası Milli Məclisinin deputatıdır. Ailəlidir, 4 övladı var. Ondan da əvvəl işlədiyim yerlərdə də mənim iş rejimimdə saat rejimi olmayıb. Nə vaxt işimi yekunlaşdırmışam, o vaxt evə gelmişəm. Əlbəttə doğma rayonumda işdən sonra evə gəlirəm, evdə mütaliə edirəm, yəni mətbuat izləyirəm. Və sonra evin xanımının verdiyi tapşırıqlar onlar yerinə yetirilir. Ümumi qaydalarla axşam yeməyi, əgər qonaq varsa qonaqlarla ümumi söhbət. Əgər dəvətliyiksə ad gününə, nişan toyuna, başqa şeyə, yəni vaxtımı belə şeylərə ayırıram. Yəni o həddən çox küçəyə çıxmağı, çayxanada olmağı sevmirəm. Yox, sevmirəm. Öz ailənizlə baş-başa qalmaq xoşdur. Ailəmlə baş-başa qalmaq, televiziya verilişlərinə baxmaq və evdə müzakirə etməyi sevirəm. Əlahidə götürəndə mənim bir hobim yoxdur. Yəni bəli, insanın hobisi olmalıdır ki, onun fobisi də olsun, bir fobiyası da olsun. Amma əlahidə mənim hobim yoxdur. Deyim ki, ayrı-ayrı oyunlara çox vaxt ayırıram, yox. Arada yaxşı dost olanda nərtaxtada nərcad atıram. Amma başqa oyunlara heç meylim yoxdur, qətiyyən. Məsələn, domino, kart oyunları, lato, məni bunlar cəzb etmir. Nərtaxta da sadəcə olaraq bu şərq oyun olduğu üçün xaricdən gələn qonaqlarım, başqa qonaqlarım bu oyuna girişirəm. Amma həddən çox güclü oyunçu da deyiləm. Bakı doğrudan da çox dəyişib, həddən çox. Bütün regionlarımız da dəyişib. Amma Bakı paytaxt olduğu üçün Bakı daha çox diqqət ayrılır dövlət tərəfindən. Bakı tanınmaz dərəcədə dəyişib. Bakı sanki mənim gözümün qabağında dəyişir. Mən 8 ildir parlamentdəyim, üzr görürsüz, parlament ən ucqarı yerdə yerləşir, Bakının ən hündür yerində yerləşir. Mənim otağım da demək deputat korpusunun 10-cu mərtəbəsidir. Daim pəncərədən Bakını hər gün bu böyüyən uşağa bənzədirəm. Siz artıq işdən çıxmışsınız, yəqin ki, evə yollanırsınız. Təbii ki, evə gedəcəyəm, təbii ki, evə gedəcəyəm. Biz sizinlə birlikdə sizin evinizə boş gəlmək istəyirəm. Məmnuniyyətlə. Qonağı əlbəttə qonağı qovmazlar. Biz də qonaqpərvər xalqıq. Bilirəm ki, avtomobili siz idarə edirsiniz. Bəli. Necə belə sürücünüz yoxdur? Varsa da niyə idarə eləmir? Yox, sürücümüz yoxdur. Mən elə rayonda da İraya Komitəsinin sədri işləyərkən də o vaxtda dövlət tərəfindən mənə Moskvic maşını verilmişdi. Orada vaxtda da özüm sürürdüm. Ümumiyyətlə, mən həm avtomobil sürməyi xoşlayıram, biraz istirahat kimi də götürürəm özüm üçün. Mən bundan zövq alıram, hobim deyil ancaq. Qeyd elədiniz ki, siz seçicilərlə görüşürsünüz. Maraqlıdır, seçicilərlə tez-tez mi görüşürsünüz? Görüşəndə hansı problemləri həll edirsiniz? Mən seçicilərlə iki formada görüşürəm. Biri, mən ümumən özüm rayon başçısı ilə bir yerdə. Seçicilərimi Yeni Azərbaycan Partiyası xətti ilə yığıb, mən çünki bilirsiniz ki, Yeni Azərbaycan Partiyasından irəli çəkilmiş deputatam, o cür görüşürəm və fərdi qaydada görüşürəm. Bu ona görədir ki, bu elə görüşdür ki, bunun başqasıyla əlaqəsi ola bilməz. Burada ailə məsələləri olur, münaqişələr olur. Seçicilər arasında yəqin ki, gənclər də var. Gəncliyə münasibətiniz necədir? Əlbəttə, əlbəttə. Mən onlarla fəxr edirəm. Mənim seçicilərim həm Qusarda, həm Qubada çoxlu gənclər var, çox fəal gənclər var. Mən onların fəallığını bu yaxınlarda icra katibi, Yeni Azərbaycan Partiyasının icra katibi cənab Əli Əhmədovun
keçirdiği o bölgelerdeki iclaslarda gördüm ki gençler çok entuziast gençlerdir, kaynar gençlerdir. Bilirsiniz, quruculuq üçün, inkişaf üçün can atan gençlerdir. Ve ben bu gençlerden gurur duyuram ve bu gençlerin gelecekte Azerbaycan'ın ictimai siyasi hayatında çok büyük rol oynamağına ben ümidler besleyirəm. Hal-hazırda biz yollarıq Evdə Abramovun, Millet Vəkili Evdə Abramovun evinə ve orada tabii ki biz ailəsiyle söhbətimizi devam edəcəyik. Verilen sualdan arkayın olmalı. Cevapları verilecek. Esas karımı alıştırmak lazım. Artık sizin mənzilinizdəyik. Özümü çok böyle rahat hissediyorum burada. Xanımınız da sizin yanınızdadır. Bir de onu salamlayıram. Ama evladlarınızı, 4 evladınız var. Veya da qeyd elədikdən aşağıda. Evladlarınızı görmədim evde. Haradılar? Evladlarımız müəyyən yaş həddindədirlər. Yəni aile gruplar, dördü de, ikisi yerdedir, ikisi de aile grup. İkisi İsrail devletinde yaşayır, biri Moskva şehrinde yaşayır, bir de Quba rayonunda orada yaşayır. Bir mühabbetin bəhrəsi dediniz, hayat yoldaşınızdan aile qurmanız bizim için maraqlıdır. Özünü sevdiniz, bəhrədiniz, yoksa valideynlerin bilirini tövsiyyə? Yok, ben bu suala fikirləşmədən cevap verirəm. Qonşu qızıdır. Özü də həyatımdan da çox razıyam. O da çox gözəl əczacıdır. Fərləmə diplomuyla utarıb. Mən ailəmdən çox razıyam. Balalarımın tərbiyəsindən çox razıyam. İnanın ki, elə aldığım köməkçi də mənim elə üçüncü oğlum kimi mənim münasibətim var. 6 ildən çoxdur mənim köməkçimdir, 7 ilə yaxındır. Yəni, çox tərbiyəli, əsil Azərbaycan ideologiyası ilə Azərbaycan əxlaqı ilə, Azərbaycan mənəviyyəti ilə təhsil almış uşaqlardır. Nəvələriniz yəqin ki var? 10 şirin çəkən nəvələrim var. Amma desəniz ki, o uşaqlar üçün darıxırsan, ona yox deyərəm, amma nəvələr üçün darıxırsan, ona hə deyərəm. Mənim ki, çox maraqlıdır sizinlə tanışlığınız. Yəni, gözü gəldi sizin ürəyinin ürəyin körünü açdı. Yoxsa kim nəsə bir vasitəçi oldu gəldi sevgisini, öz məhəbbətini bəyan edəndə? Mənim həmişə İstəmişəm ki, ali savadlı insan olsun mənim həyat yoldaşım. Çünki mən özüm oxumağı çox sevmişəm. Məktəbdə 5 ilə qurtarmışam. Qonşudur, özü bacıma təklif eləmişdi ki, mən sənin bacıq istəyirəm. Mən də sıraz razı oldum. Doğrusu. Bəli. Bir həyat yoldaşı o, hansiyyəti bizim üçün maraqlıdır. Necədir sizə münasibəti? Mənə münasibəti, mən hər halda tərifləsəm düzgün çıxmaz. Onu hamı tanıyır. Əvvəl bir müəllim kimi çox böyük hörməti var rayonda da, cəmaat arasında da. Ondan sonra da millət vəkili kimi, bir həyat yoldaşı kimi çox yaxşı insandır. Mən istərdim ki, bütün mənim istədiyim övladlar hamısı onun kimi olsun. Övladınız hansı sənət sahibidir? Mənim böyük oğlum ilahiyyat sahasında mütəxəssisdir, çox güclü mütəxəssisdir. Yorsəlimdə oxuyub, yudaizm, yəni yahudilik dini və tarixi üzrə mütəxəssisdir. İkinci oğlum biznes sahasında mütəxəssisdir. Qızlarım evdar qadındır. Var mı? İş otağınız var mı evdə? Evdə mənim iş otağım o koridordur. İndi yəqin ki, görəcəyiz. Bəli, orada mənim kompüter var orada, şutağı var. Burada da yəni bu bizim yemək otağımızdır. Otaqlar hamısı elə mənim üçün iş otağı kimidir. Burada başqa cür mənə mani olan heç bir şey yoxdur. Hansı otaqda istəsəm işləyə bilərəm. Sizin zahirən dövlət qurmaq və xarici əhmiyyət komitəsinin sədri qərbə. Bəli, belə hadisələr çox olub. Məndən hətta ən məşhur telekanalları
Jurnalistler de benden intervü alıblar ki, Garib müəllim bu Gürcistanla torpaqların bölüşdürməsi məsələsi Rusiya ilə. Bəli, mən də görürəm ki, bunların xətrini qoymamışam. Deyirəm ki, bəli, biz bu yaxınlarda Gürcistanla o məsələni həlləyib qurtaracağıq. Rusiya ilə də Samur Dəvəçi kanalı məsələsi həll olunub. Hər iki tərəf bu kanala. Onlar da götürürlər intervünü, baxırlar. Axırda sonra deyirəm ki, xanım, üzr istəyirəm. Çəkdiniz, qutardınız. Bəli, siz məni Qərib müəllimlə səhv salmışsınız. Ay, evdə müəllim, bunu deyin, nəsə millət vəkilisən? Deyirəm, bəli, mən millət vəkiliyəm. Bir dəfə də şəkil çəkmişik ikimiz də ki, siz də aparın xanımınızı göstərin, mən də gətirib öz xanımımızı göstərmişik. Bir-birimizə oxşarıq. Qərib müəllim çox gözəl insandır. Çox böyük, güclü bir nazirdir, komitə sədridir. Rayonlarda çox böyük dəyər verirlər. Yəni, mənim onunla çaşdırılması məsələsi mənə heç bir mənfi təsir göstərmir. Əksinə, mən bir müsbət aurada oluram. Dostlarınız çoxdurmu? Bu fəlsəfi sualdır. Dost çox olmur. Tanışlar çox olur. Mən deyərdim ki, dostu bütün parametrlər üzrə bizim xasiyyətlərimiz düz gələrsə, qəlblərimiz düz gələrsə, arzularımız düz gələrsə, niyyətlərimiz düzsə, bütün məndə olan keyfiyyətlər, gözəl keyfiyyətlərdən sonra, onda da varsa mən onu dost da bilirəm. Bəs yerdə özünü yaxşı dost sayırım kiməsə? Əlbəttə, bunu sualı mənim dostlarıma verməlisiniz. Mən deyə bilmərəm ki, mən kiməsə yaxşı dostam. Mən əgər bu dostluq kriteriyalarını belə aça bilirəmsə və bunlara dəyər verə bilirəmsə, yəqin ki, mən o dost hesab etdiyim insanlara yaxşı dostam. Amma o sualın tam cavabını onlar verə bilər ki, mən dostluq etməyi bacarıram bu. Dostluğa sədaqət etməyi. Dostluqda mənim təmannam var və yoxdur. Onu, mənim dostlarımı tapıb, onlara bu sualı yönəltməlisiniz. Evdə Abramov əvvəli millət vəkili olaraq, Milli Məclisdə çox fəal millət vəkillərindən biridir. Özü də Yahudi icmasını bilirsiniz ki, nümayəndəsidir. Yeni Azərbaycan Partiyasının siyasi şurasının üzvüdür. Mən belə hesab edirəm ki, Yevdə Abramov ümumiyyətlə Yahudi millətində, ümumiyyətlə öz seçicilərini Milli Məclisdə çox yüksək səviyyədə necə deyərlər təqdim edir. Yevdə Abramovun ad gününü biz həmişə bir yerdə qeyd edirik. Ad günü münasibəti ilə mən onu təbrik edirəm. Ona can sağlığı, uzun ömür arzu edirəm. Azərbaycan dövlətinin inkişafında, çəklənməsində, Azərbaycanın xarici siyasətində ona uğurlu adımlar arzu edirəm. O cümlədən çalışdığı komitədə uğurlu işlər ona arzu edirəm. Yevdə Abramov, mən belə hesab edirəm ki, Azərbaycan dövlətinin istər xarici, istər daxili siyasətinin aparılmasında mühüm iştirak edən şəxslərdən biridir. Və Yahudi millətinin nümayəndəsi olaraq İsrail dövlətində böyük işlər görür. Azərbaycan-İsrail parlamentarası qrupun rəhbəridir. Bu sahədə də onun çox uğurlu addımları var. Ümumiyyətlə, Yevdə Abramov həm yaxşı dost, həm yaxşı insan, həm də gözəl bir şəxsiyyət. Yevdə Sasunoviç Abramov bizim tanışlığımız 2005-ci ildən baş veribdir. Hər ikimiz millət vəkili olaraq fəaliyyətə başlamışdıq. O cümlədən mən onu qeyd eləmək istəyirəm ki, onun millət vəkili olaraq Milli Məclisdə çox sərrast və çox dəqiqliklə olan çıxışlarını xüsusi olaraq qeyd eləmək istəyirəm. Yevdə Sasunov üçün ən əsas cəhətlərindən ondan ibarətdir ki, onun çox, necə deyirlər ki, mən bir musiqiyə yaxın olan bir insan kimi Yevdə müəllimin çox yaxşı bariton bir səsi vardır. Və təbii ki, ritorikada və ritorika elmində, sahəsində bu çox vacib bir rol oynayır. Və təbii ki, onun hər bir çıxışı xüsusi olaraq öz intonasiyası ilə və öz davranışları ilə çox fərqlənir. Yevdə müəllim diqqətlə cavab verən bir insandır. Yəni ki, yaxşıya yaxşı deyən bir insandır. Təşəkkür etməyi bacaran bir insandır. Mən ona uğurlar arzulayıram, can sağlığı arzulayıram. Ümid edirəm ki, Yevdə müəllim 65 nədir? 75, 85, 95. Telefonda dediklərimi mən ona təkrar edirəm bu saat kamera qarşısında. Və ümid edirəm ki, inşallah mənə də qismət olacaq ki, bütün bu yübileylərdə mənə də ha vaxtsa soruşsalar, mən çox böyük məmniyyətlə həmişə Yevdə müəllim haqqında ürəyimdə, qəlbimdə olan sözləri
səmimi şəkildə çatdırmağa hazıram. Yevdə müəllimi mən demək olar ki, uşaqlıqdan tanıyıram. Bir yerdə oxumuşu, düzdür. Yevdə müəllim Azərbaycan sektorunda oxuyub, mən rus dilində təhsil almışam. Buna baxmayaraq, biz həmişə bir yerdə olmuşuq və ona görə də onu çox yaxşı tanıyıram. Hələ uşaqlıqdan, məktəb illərindən Yevdə müəllim özün belə bacarıqlı bir tələbə kimi, şagird kimi göstərib. Bütün o məktəb tədbirlərində qabaqcıl bir yoldaş olub. Yevdə müəllimi 65 illiyin günündə ona can sağlığı və müvəffəqiyyətlər arzulayıram. Bizim hamımızın sevimlisi, gözəl insan Yevda Abramovun 65 ili tamam olur. O mənim şagirdim olur. Mən onun müəllimi olmuşam. Onlar iki qardaş mənim yanımda oxuyublar. İkisi də bir-birindən qüvvəli şagirdlər olur. Hələ Yevda Abramovun gələcək fəaliyyətini qabaqcadan görmək olardı. Çünki o çox fərasətli şagirddir. Yubiley münasibəti ilə, 65 illik münasibəti ilə onu təbrik edirəm. Ona can sağlığı, uzun ömür fəaliyyətində yeni-yeni uğurlar arzulayıram. In behalf of the State of Israel, I would like to congratulate my good friend, the Deputy Yevda Abramov, for his birthday. Yevda is, I think, the symbol of Azerbaijan as a tolerant country. He's a proud Azerbaijani, he's a proud Jewish leader. Azerbaijan was always a country that Jews lived there freely and openly, a country with zero anti-Semitism. And I think the symbol of it is Yevda, which is from Guba, Knesna Slovoda. He's a great personal friend of mine, a great personal friend of Israel. I had the honor to travel with him to Israel last month when Foreign Minister Mamadyarov traveled for his historic visit. And I want to congratulate him for his great work for Azerbaijan. Congratulations, Mazal Tov. Gözəl insanın haqqında çox sözlər demək olar. Ancaq biz çoxdan tanışıq. Bu bizə çox yaxın insandır və biz ürəkdən bunu təbrik eləmək istəyirik bu gözəl bayramla ki, bunun dünən 65 yaşı tamam oldu. Bu gün də böyük şərəfdir. Bakıda bizim Yahudi, dağ Yahudilərinin sinagogasına böyük bayramıdır ki, bu gün Sifri Tora gəlib ora. Ürəkdən bu insana mən təbrik eləmək istəyirəm ki, bu koyun ailəsindədir. Yahudilərdə bu çox vacibdir və ürəkdən onu təbrik eləmək istəyirəm. Ona can sağlığı. Mən demək istədim ki, Yevda müəllim bizim dağ yahudları, yahudları hamısını təmsil edir bizim Milli Məclisdə və ona arzu edirəm can sağlıq. Sağ olsun və inanıram ki, 70 ilinə mütləq biz həmən ola bilər, təzə film ola bilər, həmimizlə bərabər onun adı gününü təbrik edəcəyim. Çox sağ olun. Mən istəyərdim ki, Yevda müəllimin 65 ilinə əlaqədar təbrik edeyim. Yevda müəllim çox gözəl adamdır, çox yaxşı insandır. Mən xaricdə bunda iştirak elədim. Çox yaxşı durur, çox yaxşı çıxış eləyir, çox yaxşı əmişə Azərbaycan haqqında danışır. Buna görə Yevda müəllim mənim qardaşımdır. Bir də bunu təbrik edirəm bu 65 iliyinə əlaqədar. Я хочу поздравить Евдому Алем за такой юбилей. Вообще поздравить Евдому Алем и благословить его, это неправильно. Он у нас коэн, он, который нам всем дает благословение. Дай Бог, что все благословения, которые он дает всем, дошли к нему. Чтобы было здоровье, жизнь, успехи по его работе, счастье от его детей, от его внуки, что они выросли гордые евреи, и что всегда он отмечал их праздники и радовался с ними вместе. И что его, все его общие еврейские дела были очень успешны, потому что он тот, который нам помогает все это довести, все. И дай Бог ему много-много здоровья. Yevda Abramovdan mənim xüsusi xoşum gələn amillərdən biri ondan ibarətdir ki, o Azərbaycan dilini Azərbaycanlı qədər bilir.
Xoşum gələn cəhət ondan ibarətdir ki, o sözün əyi mənasında yaxşı dostdur, yaxşı yoldaşdır. Xoşum gələn digər cəhət ondan ibarətdir ki, o həmişə sözün düzünüdür. Xoşum gələn cəhət ondan ibarətdir ki, o bizim duzlu zarafatlarımıza da dözür və bütün cəhətlərdən mən Yevdə Avramovu Azərbaycan vətəndaşı hesab edirəm. Təkcə o deməli, Yahudi xalqının nümayəndəsi kimi yox, bütövlükdə Azərbaycanda yaşayan bütün xalqların ən gözəl nümunəsi kimi mən Yevdə Avramovu təmsil edən bir insan səviyyəsində görürəm. İntellektual səviyyəsi kifayət qədər yüksəkdir, yaxşı çıxış eləmək qabiliyyəti var, diskiyası yüksəkdir və bütün cəhətlərdən mən hesab edirəm ki, Yevdə Avramov təkcə Milli Məclisdə deputat kimi yox, özünün millətini təmsil edən, Azərbaycan xalqını təmsil edən, həm Azərbaycanda, həm də xaricdə yüksək səviyyədə təmsil edən bir ictimai siyasi xadimdir. Fürsətdən istifadə edib, düzdür, mən 65 yaş verməzdim, amma hər halda sənədlərindən çıxış edərək doğum günü münasibətlə təbrik edirəm, uzun ömür, can sağlığı arzulayıram və dünyada ən yaxşı nələr varsa hamısını Yevdə Avramova arz edirəm. Gözəl insan, zəkalı bir insandır, ziyalı bir insandır. Mən fəxr edirəm ki, mənim Yevda kimi bir dostum var. Biz ailəvi dostluq, qardaşıq onunla. Allah Taala ona uzun ömür, can sağlığı qismət eləsin. Bu parlamentdə onun iştirakı bizim üçün fəxrdir. Yevda müəllim bizim xalqın elə bir oğludur ki, mən onu həmişə cilalanmış bir brilliant hesab eləmişəm. Onun hər kəlməsi qəlbə, ürəyə, könülə, gözə, ağla, beynə, düşüncəyə işləyən kəlmələr olur. Yevda müəllim bugünkü gündə bizim xalqımızın görkəmli oğullarından biridir. Yevda müəllim xalqını sevən, millətini sevən, vətənini sevən, Azərbaycanı sevən, Azərbaycan xalqını sevən, Azərbaycan torpağına vurğun olan, Azərbaycanın çörəyini yiyib suyunu içən və həmişə də Azərbaycana sadiq olan bir oğuldur. Yevda müəllim bugünkü gündə Azərbaycanı, Azərbaycan dövlətçiliyini, Azərbaycan prezidentinin yeritdiyi siyasəti azsaylı xalqlara qarşı olan hörmət izzətini mən bu yaxınlarda bir yerdə İsraildə olduğumuz zaman bunun bir daha bariz nümunəsini görmüşəm. Ona görə də Yevda müəllimin 65 illiyini mən səmimi qəlbdən təbrik edir. Ona İbrahim Peyğəmbər ömrü, Süleyman Peyğəmbər müdrikliyi var onda. Süleyman Peyğəmbər müdrikliyi və bundan sonra da xalqa, vətənə sadiq olan bir oğul kimi ona 120 il ömür diləyirəm Allah Taala'dan. Yevda müəllimin təcrübəsindən, onun biliyindən, bacarığından öyrənmək üçün bəzən Bakı-Quba yolunu iki dəfə getməli olmuşam. Bu gün doğrudan da Yevda müəllim kimi insanların bu ölkəyə, bu dövlətə, dövlətçiliyə xidmətində olmasından çox şeylər öyrənmək lazımdır. Mənə verilmiş fürsətdən istifadə edərək onun ad günü münasibəti ilə təbrik edir. Uzun ömür, can sağlığı arzuladı. O Yevda müəllimin canı sağ olsun ki, biz gəncləri dövlətə, dövlətçiliyə xidmət edilməsində düzgün tərbiyə etmiş olsun. Bizim yola cavabımız məkan budur. Biz indi hal-hazırda rəsmi tədbirə gəlirik. Bu tədbir haqqında bizə məlumat verərdiniz?
Bugün demek Dağ Yahudiləri Sinagoguna, din icmasına müqəddəs Tövratı təqdim ediblər. Onun təqdim etmə mərasimində onun bir hissəsi sinagogun özündə keçirildi. Onun ziyafət hissəsi isə bu gözəl sarayda, Romans Palası sarayında keçirilir və mən indi bura gəlmişəm. Və burada Azərbaycanın çox tanımış ictimai xadimləri, millət vəkilləri, alimlər, Yahudi iş adamları, Moskvadan və İsraildən gəlmiş qonaqlar bu gecə bu sarayda iştirak edəcəklər və bunun, yəni o təqdim etmə mərasiminin bir şirinlisi kimi qeyd ediləcək. Çünki həmin tora vağzalı havası ilə təqdim edilir. Elə bil ki, ailəyə yeni gəlin gəlir. Ona görə gəlin gələn ailədə yəqin ki, toy büsat olur. Və bu gecə bu Romans Palası sarayında həmin toy büsat kimi bir çox maraqlı bir gecə olacaq. Belə ənənələr Azərbaycanda çox az-az olur. Mən hesab edirəm ki, 2-ci dünya müharibəsindən sonra Bakıda Dağ Yahudilərinin həyatında bu böyük hadisədir. Deputatları, başqa ictimai xadimlər var. Ona görə istəyirəm bir neçə kəlmə ilə bu dildə söyləyim. Bu dil bizim ana dilimiz hesab olunur, dövlət dilimiz hesab olunur. Bütün burada toplanan insanlar bu gecəki məclisimizin məramını, məqsədini çox gözəl bilirlər. Bu qeyri-adi bir gecədir. Mən gözümü açandan təxminən 61-ci ildən Bakı şəhərinə gəlib gedirəm. 76-70-ci illərdə universitet tələbəsi olmuşam. Mən elə bu tariximdə, bu yaşımda Bakı şəhər sinagoglarında bircə Avropa yəhudiləri dini icmasına verilən Sefer Tora mərasimindən başqa belə bir mərasim görməmişəm. Abramovu hamı rəsmi ictimai siyasi xadim kimi tanır, bir millət vəkili olaraq tanır. Amma onun baxımın məclisdə necə hər kəs kimi əyləndiyini, şələndiyini görürük və rahatça olaraq o baxımda rəqs edən insanları izləyir. Ümumiyyətlə, gənclərlə həm söhbət olur və bu da həmin şəxsi millət vəkilinin sadəliyinə irəli gəlir.
bu benim iş günümün bir adi günü hesab olunur. Mən hesab edin ki, hər gün belə bir fiziki yük altındayam. Bugün ancaq mənim üçün çox xoş olan bir gündür. Bugün indiyə qədər keçirdiyim günlərə bənzəmir. Bugün Yahudilərin, Azərbaycanda yaşayan Yahudilərin, xüsusilə Bakıda yaşayan Yahudilər üçün çox gözəl bir bayram günüdür. Yahudi sinagoguna icmaya bir müqəddəs Tövrat bağışlanıb. Yəni, mən elə səhər saat 8-dən çıxıram, 9-dan. Axşam saat 8, 9, 10, 11 radələrində yenə evə gedirəm. Yəni bu mənim adi, bir adi günümdür. Bundan da daha çox tədbirlər olan günüm olur. Bəzən də mən bazar günləri də istirahat eləmirəm. Onu da rayon tədbirlərinə həsr edirəm. Yəni mən bundan incimirəm. Əksinə bu mənə səhərə yeni qüvvət verir, yeni enerji verir. Mən çox rahat yatıram və səhər də yeni qüvvə ilə yenidən işə gəlirəm. İlk gəlişimizi biz sizlə deyik, ilk qonağımız siz oldunuz. Biz istəyərdik ki, verişimizə olan arzularınızı bildirəsiniz və hansı tövsiyələriniz olacaq sizin verişinizə? Sizin bu verilişinizə uğurlar diləyirəm. Yararlı veriliş olsun, yetərli veriliş olsun, onun ömrü uzun olsun. Amma mən bilmirəm, tamaşaçılar nə dərəcədə sizin bu verilişlə, sizin bu televiziya məkanınızla tanışdırlar. Mən sizə arzulayıram ki, Azərbaycanın aparıcı televiziya məkanlarında birinə çevriləsiniz. Çox savab iş görürsünüz, insanları, şəxsiyyətləri Azərbaycan xalqına tanıtdırırsınız. Bu, böyük missiyadır. Bu çətin missiyada sizə uğurlar dilirəm. Bəli, ilk verilişimizi Yeni Azərbaycan Partiyasının üzü, millət vəkili Yevda Abramovdan bax belə keçirdiyi bir günümüzü, digər növbəti verilişimizin qonağı kim olacaq? Təbii ki, siz verilişimizi izlədikdə biləcəksiniz. Sağ olun, salamat qalın.